Bağlarda müxtəlif növ ağaclar quruyub, otlar vaxtından əvvəl saralıb. Kəndin bir hissəsinə sanki payız gəlib. Görüntülər Goranboy rayonunun Nərmanlı kəndində lent alınıb. Kəndlilər bildirir ki, yaşayış məntəqəsinin giriş hissəsində yaşayanların suvarma suyu üçün nəzərdə tutulan bir arteziyan quyusu var ki, o da işlək deyil. 50 dənə təsərrüfatıq. 50 dənə təsərrüfatıq bizim suyumuz yoxdur. 30 ildə əkdiyimiz ağaclar uca quruyub. Suvarma suyu da? Yoxdur, suvarma suyu yoxdur. Məhlələrimiz yanır, ağaclarımız yanır. Nərmanlı kəndinin susuz qalan sahələrini suvarmaq üçün yaşayış məntəqəsinin yaxınlığından kanal keçsə də sakinlərə oradan su verilmir. Min bir əziyyətlə becərilən bağlardakı ağaclar isə quruyub məhv olur. Biz yəni məhlələrimizi sulayamırıq. Həyət yəni sahələrimizi sulayamırıq. Xahiş edirik, artıq dərəcədə xahiş edirik. Bizim bu kəndin artizanının təmin olunmasına köməklik eləsinlər. Artizan təmin olunana qədər ən azından nasos deyilən bir yer var. Oradan bizim sahələrimizi, həyət yəni sahələrimizi suvarmağa köməklik eləsinlər. 1 hektar 69 sot qədəmindən torpaq sahəsi qalıbdır. Mən onu suvara bilmirəm. Vallahi yonca əkmişəm, odakı pişmişəm 40 dənə ot çıxıbdır. O da heç traktorun pulunu eləmir. Nərmanlı kəndində yaranan su probleminin nə vaxt həll ediləcəyini öyrənmək üçün Goranboy rayon suvarma sistemləri idarəsindən münasibət öyrəndik. Qurumdan bildirildi ki, bu il üçün 8 quyunun bərpası nəzərdə tutulub. Gələn il isə bərpa edəcək quyuların sayı 20-yə çatdırılacaq. Hazırda susuz qalan Nərmanlı kənd sakinləri isə digər arteziyan və su mənbələrindən su veriləcək. Xanım Mircəfərli, Rahim İbrahimoğlu, Dünya TV.